hakimiyyətin atdığı adımlarda millət anlayışı qətiyyən yoxdur. Məsəl üçün, bu hakimiyyət milli hakimiyyət olsa, məsəl üçün, birinci qazilərlə, şəhid ələrlə belə davranmazdı. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamo Emin sizinləyəm. Bugünkü qonağım isə Azadlıq Partiyasının sədri Əhməd Oruzdur. Əhməd bəy, xoş gördük sizi. Xoş gününüz olsun. Təşəkkür edirəm. Əhməd bəy, artıq kommunal xidmətlərin bahalaşdırılmasından sonra indi də hökumət dövlət rüsumlarının qaldırılmasıyla bağlı adımlar atılır. Bu barədə artıq Milli Məclisin İqtisadiyyat Komitəsinə təklif verilib. Maliyyə Nazirliyi bu barədə artıq təqdimat verib. 266 adda dövlət rüsumları qaldırılır. İnsanların bu bahalaşmadan əziyyət çəkdiyi halda hökumətin inflyasiyanı əsas gətirib bu dövlət rüsumlarını qaldırılmasını necə qəbul edirsiniz? Şaban bəy, normal ölkələrdə bu cür məsələlərdə, məsəl üçün, qiymətlərin bağlaşması digər məsələlərlə bağlı sosial müdafiə paketi deyilən bir anlayış var. Sosial müdafiə qanunu var. Bizdə də, mən bilən, hələ 20 il bundan öncə qanun qəbul olurdu, ancaq qüvvəyə minməyibdir. Onun vahiyyəti ona ibarət ki, ölkədəki zəruri xidmətlərin, ərzaqların orta qiymətinə hesablanmış müəyyən indeks müəyyənləşir və hər bir əmək haqqında həmin indeksdən istifadə olur. Tutaq ki, bu məmurun əmsalı 15-dir. O demək ki, yəni həmin deməli, o minimum hesablanmışın 15 misrini bağlayacaq və s. Yəni, qiymətlər dəyişəndə avtomatik olaraq məmurların da, pensiyaların da hamısı avtomatik olaraq dəyişir. Dünyanın hər yerində bilər. Yəni, heç bir yerdə tutaq ki, qiymətlərin artırılmasıyla bağlı, məsəl üçün, müavinətlərin digər məsələn artırılmasıyla hər dəfə onların hansısa qanunvericilik orqanında və ya tarif şurasında məsələlər müzakirə olunmur. Ortaya belə problem çıxır. Yəni, dövlət məmurlarının da, dövlətdən təqaid olanların da hamısının dolanışını müəyyənləşdirən əmsallara görə onların əvvəlcədən qiymətlərə uyğun şəkildə dərhal əmsallara vurulmaqla onların aldığı müavinətlər, aldıqları əmək haqqı dəyişir. Azərbaycanda isə tamamilə fərqli bir məsələdir. Məsələlərin tənzimlənməsi yenidən birbaşa prezidentin üzərindədir. Hər dəfə təbii ki, o məsələlərlə bağlı onun razılığı olmadı. Onu deyir ki, ölkədən nə olmaq lazımdır, biz bilirik və özümüz həll edirik. Bu yandakı məmurların hər hansı birinin ona təklif verəsi və ya hansısa bir fikrin əsaslanılması imkanların olmadığını nəzərdəsək, belə çıxır ki, bu məsələlərlə bağlı hər dəfə prezidentin özü şəxsən qərar verir. Buna görə, məsəl üçün, son dövr qazın, ışığın, benzinin qiymətinin bağlaşması gündəlik bağlaşmaya səbəb olur Azərbaycanda. Faktiki olaraq, demək ki, ayrı-ayrı ərzaq məhsullarından demək olur ki, hər gün qiymətləri dəyişir. Bunu da üzərinə gəlsək, xüsus olaraq indi siz dediyiniz kimi müəyyən xərclər artırır, kommunal xərclərin artması və s. göstərir ki, bu hakimiyyəti Azərbaycan vətəndaşının nə cür yaşaması qətiyyən maraqlandırır. Bu hakimiyyəti yalnız büdcənin doldurulması, büdcəyə müəyyən insanlardan müxtəlif adlar altında olan qalan pulların, özlərinin qazandığı pulların əlindən alınması və onun böyük bir qismini korrupsiya, rüşvət yolunda mənimsənilməsinə zəlidir. Bax, bu hakimiyyətin mahiyyəti bundan ibarətdir. Buna görə ki, bax, fikir verin, Sosial Müdafiə Naziri bildirir ki, biz 200 min adamın təqaidini kəsmişik. Məsələn, dövlətə bir-birə pul qənaət eləmiş. Da bu, nazir başa düşmək istəmir, düşmür ki, Sosial Müdafiə Naziri əslində dövlətin sosial siyasətinə aparan institutdur, qurumdur. Bu, az təminatlı insanların nəcə yaşamasından bağlı bir formula ortaya qoymalıdır. Həmin insanların yaşam düsturlarının yollarını çıxartmalıdır və hökumət tərəfindən, dövlət tərəfindən onlara hansı yardım olunmasından bağlı bu sorumludur, bu cavabdehdir. Bu, insanların bunu, dolanışını kəsib, bundan büdcə artırmaqla məşğul olmalı deyil. Yəni, bax, təyinatın özündən görür ki, mahiyyətindən görür ki, bu hakimiyyət bu dövləti idarə eləməklə bağlı fəlsəfəsi tamam fərqlidir. Bunun fəlsəfəsi ondan ibarət ki, neftdən, digər milli sərvətlərdən gələn gəlir, onsuz da bunlarındır. Digər məsələlərlə bağlı insanların öz hesabına, öz əməyi hesabına, ayrı-ayrı fəaliyyətləri hesabına əldə edib pullarda müxtəlif rüsumlar, vergilər, nə bilim, cərimələr ad altında, qiymət bağlanmasında insanların əlindən almaqlar. Bunun mahiyyəti bundan ibarət. Və fikir verirsinizmi,
bütün her şey bahalaşmasına bakmayarak ola bildi ki, yanvarın birinden güya pensiyalarda artım olacak. Yani emek haklarında minimum yaşam meselesinde artım olacak. Yani faktik olarak 3 ay insanlar bu bahalık kıymetlerini yaşayacak. 3 aydan sonra ne kadar artacak hala dakik belli değil. Demeyen rakamlar söylenir, o belli değil. O artımla indiki bahalaşmanın hiç mesela 10%'ını karşılamak mümkün değil. Yani faktik olarak bu hakimiyet Azərbaycanda az təminatlı təbəqənin nə cür dolanışığıyla bağlı özünün hesabı attığı, zorunlu hesab eləmir. Hesab edir ki, bunun səlahiyyətlərinə, vəzifələrinə daxil deyil. İnsanlar bacarlarla yaşasınlar, bacarlar ölsünlər. Təqribən bax, bu formulundan bunlar çıxır. Əhməd bəy, bu gedişlə 2022-ci ili necə qarşılayacaq? Əhalinin yoxsullaşma səviyyəsi sizcə hansı səviyyədə olacaq? Məncə Azərbaycanda heç bir statistik konusunda doğru deyil. Azərbaycanda yoxsulluq həddindən aşağı yaşayanların sayına bağlı verilən rəqəmlər də doğru. Və gün kimi aydındır ki, bu bahalaşma səviyyəsində insanların gəlirləri dəyişmirsə və qiymətlər bu cür artırsa, yoxsul təbəqənin sayı sürətlə artır. Yəni öz zəruri ehtiyaclarını ödəyə bilməyən əmək haqqı ilə və ya müavinətlə qidalanan insanların təbii ki, yoxsulluq səviyyəsinin aşağı düşməsi qaçılmaz. Yəni ona görə bu siyasətin nəticəsi bizim milyarderlər və dilənçilər səltənətinə aparır çıxar. Yəni deyirlər ki, quduz kapitalizmin o Sovet dönəmində bizdə dərslərdə keçirirlər ki, məsəl üçün milyarderlərdir və orada proletariatdır da təqribən belə bir şey olar. Birini itirməyə heç nəyi yoxdur, birini isə bütün səbətlər onların yanında. Yəni Azərbaycanın faktiki olaraq bugün Azərbaycanın valyut ehtiyatlarının bütün gəlirlərinin mən deyərdim ki 90%-i 2-3% insanın əlindədir. Bu qalan 98%-in əlində heç 10% də yoxdur. Bax, həqiqətən belə bir vəziyyətdir. Bəzilər proqnoz verirlər ki, sosial partlayışlar olacaq, digər məsələlər olacaq. Mən onu qatılmıram. Hətta bu sosial partlayışlarla bağlı proqnozlar 94-cü ildən verilir. Məşhur siyasətçilər var idi. Allah rəhmətinə getdilər. Onlar da vaxtdan bu gün sağ sosial var. Elə onlar getdi. Bizim niyə? Azərbaycanlılar dünyanın hər yerindən gedib çörək pulu qazanıb gətirə bilirlər. Azərbaycanlılar o qədər aldadılıblar ki, müxalifət tərəfindən, siyasi qüvvələr tərəfindən açıqı artıq cəmiyyətdə heç kimə inanmırlar, arxasında qalxmağa. Öz problemlərini bitər həll eləməyə çalışırlar və olmadıqda məsələn xaricdən digər yerdən gedib dolanışıq üçün, ailəsini dolandırmaq üçün müəyyən pul qazanıb göndərirlər. Onlar hətta xaricdən pul qazanıb gələnlərin Azərbaycanda polis orqanlarından, yerli hakimiyyət orqanları tərəfindən nə cür izlənildiyi, nə cür onların pulun əlindən alındığından bağlı yüzlərlə fakt var. Bundan başqa yadınızda da MTN işindən bağlı məsələdə də yəni o iş adamlarının, biznes adamlarının MTN tərəfindən nə cür torba tikilməsi, işlənməsi, tutulmasına bağlı proseslər var. Yəni baxın, mən hesab edirəm ki, indiki vəziyyətdə bu yoxsulların sayının sürətlə artması, siyasi qüvvələrin açıq şəkildə ortaya çıxmasını, millətin hal-əhvalından bağlı hakimiyyətin üzərinə getməsini tələb edir. Təəssüf ki, bu istiqamətdə də hələ ki, bir addım ata bilmirik. Yəni Azərbaycan ictimai fikrini həm Azərbaycan hakimiyyəti, həm Azərbaycandakı ana müxalifət dırnaqarası partiyaları, həm də beynəlxalq güclər aldada bilir. Azərbaycan ictimai fikrində güvənə baxsa yaxşı olacağına bağlı bir yalancı bir ümid yaradılar hər dəfə, hər dəfə bir proqnoz verirlər və sonradan da onun niyə baş vermədiyi ilə bağlı əsaslandırma apardı. Niyə ata bilmirsiniz, Əhməd bəy? Dediniz ki, siyasi qüvvələr vətəndaşları aldadırlar. Bilirsiniz, yəni bunun böyük bir qismi, məsələn, fikir verin, Azərbaycanda 30 ilə yaxın 29 ildir ki, eyni şəxslər ana müxalifət lideri. Bax, bu uzun dönəm ərzində Azərbaycanda siyasi hakimiyyət uğruna mübarizənin şkalası dəfələrlə aşağı düşür. Partiyalar çox sayılı üzvlərin tərəfdarına etdirir. İnsanların siyasi partiyalara inamı azalır. Ölkədə seçki yolundan proseslərin dəyişmə imkanları sıfıra çevrilir. Ölkədə kütləvi aksiyalar keçirmə imkanları demək olar ki, sıfır həddindədir. Bütün buna baxmayaraq, həmin liderlər öz ətraflarından, ictimai ətrafından, böyük cəmiyyətlərindən yeni lider kimi qəbul olunur. Bu açıq Azərbaycan siyasi cəmiyyətinin bir qədər yetərsizliyi ilə bağlıdır, siyasi səviyyəsizliyi ilə bağlıdır ki. Yəni, üçün məsələn, soruşan yoxdur.
ey belə Cahanşinin siyasi liderləri deyilmi? Sənin arxanda 100 minlər təşkilat var idi. Sən 10 nəfər parlamentdə təmsil olunurdun. İldim, heç bir şey eləyə bilmədin. İndi sən parlament təmsil olunmursan, heç mənzil qərargahın da fərdi yoxdur. Üzrlərin sayı da dəfələrlə aşağı düşür. Bəs sayısın, indi ne eləyə bilərsən? Sənin ana müxalifətçiliyin millətin belini qırdı axı bax. Və fikirsin, bu partiyalar yeni bir gücün ortaya çıxmasında Azərbaycanın gələcəyinə bağlı hər hansı müzakirə aparmasına qətiyyən maraqlı deyirlər. Heç bir auditoriyada bugün Azərbaycan sabahınla bağlı açıq müzakirələr getmir. Hakimiyyət institutlarının müzakirələrinə qulaq asanda elə bilirsən, tamam başqa bir ölkədən danışırlar, Azərbaycandan danışmırlar. Ha, tamam başqa bir ölkədən, həm burada həm demokratiya var, həm insan haqları var, həm belə yüksəliş var, həm regionun ən belə güclü dövləti var və s. Belə haqq, ədalət məsələn. Elə bilirsən ki, Azərbaycan deyir, tamam başqa bir yerdir. Müxalifət də bir araya gəlir, məsələn, bağlı müzakirə aparır. Və prosesin bu cür getməyində həm hakimiyyət maraqlıdır, həm müxalifət maraqlıdır, bəyək dediğimiz ana müxalifət. Eyni də Azərbaycandan maraqlı olan böyük dövlətlər də bundan maraqlıdır. Məsələn, onlar Azərbaycanda milli hakimiyyətin olmasını qətiyyən istəmirlər. Azərbaycanın milli maraqdan çıxış edən siyasi qüvvələrin meydanda əsas gücə çevrilməsi qətiyyən istəmirlər. Siz üzüstüyə mindiki hakimiyyəti milli hakimiyyət hesab etmirsinizmi? Bilirsiniz, yəni bu hakimiyyətin atdığı addımlarda millət anlayışı qətiyyən yoxdur. Məsəl üçün, bu hakimiyyət milli hakimiyyət olsa, məsəl üçün, birinci qazilərlə, şəhid ələrlə belə davranmaz. Məsələn, bir nümunəsi bir neçə gün öncə 500 min Bakının, Azərbaycanın ikinci böyük şəhərini icra başçısının bəlli olur ki, bir əl ərzində şəhid anası bununla görüşməyə dəfələrini cəhd edib, görüşə bilməyir. Fikirləşin, bax, bu Azərbaycanda ikinci böyük bir şəhərdir və bunun da ən vəzifəli şəxsi bu adamdır. Bu adamı şəhid anası qəbuluna düşə bilir. Bəs adi insanlar... Gəncə icra başçısını nəzərdə tutursunuz. Bəs adi insanların görüyündə burada vəziyyətində yerdədir. Görün, onlar... Məsələn, ona görə də, məsəl üçün, bundan qabaq ki, icra başçısını gördünüz başına gələndə və Yunuslu millət qəhrəman kimi qəbul edir. Yəni, milli bir hakimiyyət ortada olsa, deyil mi? Ondan dərs götürərdi. Heç olmasa yeni qoyduq icra hakimiyyət deyərdik ki, əhali ilə, həmin təbəqələrlə, xüsusi olaraq bu həssas təbəqələrlə görüşlər keçirir, yəni, bu insanları qəbul edir, problem məşğul. Görür özünə bu nə qədər arxayındır ki, yəni hakimiyyətə ya istədikləri qədər pulunu veribdir, ya kimsə hakimiyyətdə bunun ən yüksək səviyyədə adamı var ki, bu şəhid ailəsini bir il ərzində qəbul edir. Bunun qəbulu yoxdur. Bir il ərzində heç bir qəbul keçir. Qəbul olsa şəhid ailəsi deyib ona çıxardı və ya buna məlumat verəndə ki, falan şəhidin anası sizdən görüşmək istəyir. Özü hansı şəkildəsə onu çağırdıra bilərdi, görüşə bilərdi və ya nümayəndəsini göndərib, ya özü gidib onunla görüşə bilərdi. Bu da bunun bir, nə cür deyim, elə bir fəaliyyətinin bir göstəricisi var. İndi araşdırsanız, bax, ötən bir il ərzində o icra hakimiyyətinin başçısı gündəlik hansı işlərlə məşğul olur. Görürsünüz ki, o rayonda o obyektlərdən rüşvət yığmaqdan başqa, öz obyektlərini işlətməkdən başqa, kimlərinizə tapşırın, hansısa işləri görməkdən, heç bir iş görmür. Bunu gör ki, Gəncədə elə böyük, nə tür deyim, icra hakimiyyətinin üzərinə düşən vəzifə yoxdur ki, tutaq ki, məhsələlərin işləməyi ilə bağlı, vergi ilə bağlı, polis ilə, hər bir, hər kəs öz sahəsində məşğuldur. Bu da bir ilə, yəni bu faktor olaraq, bu hakimiyyətə nə cür milli hakimiyyət deyə bilər? Eləcə də tərtər hadisələrlə bağlı. Azərbaycanın ən qəhrəman oğlanları bu məsələlərdə məsələn, canını fəda eləmiş, aprel döyüşlərində qəhrəmanlıq göstərmiş insanlar döyə-döyə öldürür. Bununla bağlı heç sorumlu insan da yox tələyində ikimdə. Bunu nədir milli hakimiyyət demək olar? Azərbaycanda 200 min şəxsin, 60 yaş civarında olan şəxsin və yaxud dediyim kimi təqaüdləri kəsilir və bunlar həyatın girdabına buraxır. Ki, bəs git, neynirsən, qanun sağa imkan vermir. Bu sosial müamilət sistemi də qətiyyən işləmir. Bu listə indi yoxdur, faktor olur məsələn. Bunu nə cür milli hakimiyyət adlandırmaq olur? Tamamilə mən hesab edirəm ki, hakimiyyətin Qarabağ problemlə bağlı bir siyasət bir başqa məsələdir. Bunu mən bundan qarışdırmaq istəmirəm. Orada təbii ki, bir başqa siyasət yürüdür. Orada Türkiyənin də yer rolu var, Pakistanın da yer rolu var və hesab edirəm ki, bu siyasətdə biz də hakimiyyətin yanında olmuşuq. Baxmayaraq bütün sosial sahədəki sərt siyasətlərinə, milli maraqının siyasətlərinə biz onların yanında olmuşuq. Millət bütünlükdə özünü fəda edir. Fikir verin, aprel döyüşlərindən sonra başına Tərtər faciəsi gətirilmiş ordu necə döyüşdü? Həmin Tərtər hadisələri necə repressiyalardan keçmiş insanlar təzədən könüllü yazılıb gedib döyüşdülər. Bu millətin mentalından gələn, millətin o tarixi qəhrəmanlıq
kodlarından gelen bir hərəkətlərdir. Bu da hakimiyyətin real yürütdüyü siyasətin yanı. Ona görə mən hesab eləmirəm ki, bu hakimiyyətin yürütdüyü siyasət milli siyasət. Elə yer gəlmişkən Əhməd bəy, bugünlərdə bilirsiniz ki, hərbi prokuror Xanlar Vəliyev bu təhtər işinə münasibət bildirdi. O 102 və ya 103 şəxsə işgəncə verildiyini etiraf etdi. Bu məsələyə də münasibətinizi bilmək istərdik. Hatırlayırsınızsa elə Xanlar Vəliyev bir müddət öncə bu hadisələrlə bağlı müzakirələr gedəndə bunu narla adlandırmışdı. İndi necə oldu ki, birdən-birə bunu etiraf etdi? Mənə gəlir ki, həm Xanlar Vəliyevin danışmağı, həm də o tip sahəsi üzrə generalın danışmağı ondan ibarət ki, artıq o məsələlərlə bağlı prokuratorda işlər götürülübdür və bilirsiniz ki, ATƏT-də bu məsələlərlə bağlı xüsusi mərcəçi təyin olunubdur, bu tərtər məsələlərlə bağlı beynəlxalq araşdırmalar da başlayıb. Ona görə və İlk Hakimiyyətin ən yüksək səviyyəsində komanda gəlib ki, danışın, o məsələlərlə bağlı cəmiyyətin, ictimaiyyətin narazılığını ortadan götürməyin forma metodlarını tapın. Bunların söylədikləri isə qətiyyən uyğun deyil. Birincisi, siz dediyim ki, Xanlar Vəliyevin özünün təksib eləməsi ki, nağıldır, boş şey, dindir, deyir ki, 100-dən çox adama işkəncə verilib, olub ağır işkəncələr vardır. Elə deyil mi? Bəli. Və deyir ki, fikir verin, bunun yalan danışdığı gün necə görür? Deyir ki, cinayətkərlərin hamısı istintaqa cəlb olunubdur, cəzalandırılıb və s. Mən sizdən də hamısı bu həyat deyir, elə deyil mi? Hərbi nazirin göstərişi, xəbəri olmadan, hərbi hissələrin 3 dənə korpusa, yüksək zabitləri, ayrı-ayrı qəhrəman oğulları bir-bir çağırıb, döyüb, döyə-döyə öldürməklə boynunu al ki, sən Erməniyə işləyirsə, ya Erməniyə işləyəni göstər. Elə demək mümkündür bunu, eləmək mümkündür. Qətiyə mümkündür, elə deyil mi? Hərbi hissədir bu. Yüzlərlə, minlərlə insan istintaqa cəlb olunur, döyülür. Bu hərbi hissənin daxilində bunların buraxılması üçün də ən azı komandir korpus səviyyəsində buna icazə verilir. Komandir korpus səviyyəsində o halda icazə verər ki, bununla bağlı yuxarıdan buna göstərişlər gəlir. Öyle mi? Demək bu prosesə ən azı komandir korpus və müdafiə nazirinin ən yüksək çinli insanları, ən azı müdafiə nazirinin xəbəri olur. Öyle mi? Bunların hansı birinlə bağlı cinayət işi açılıb, araşdırılır. O prokuror Xanlar Vəliyev deyir ki, araşdırılır. Tamur canatın içində gözünə yalan danış. Bu tür prokurorlar, bir insan olar. Bu nə? Ya burçu. Kimi araşdırıbsınız? Kimi cəzalandır? O ayrı-ayrı insanlar aşağıda göstəriş verdiyiniz insanlardır. Onları döyün, boynuna qoysun deyilən adam. Döyün deyənlər kimlər o? O kim idi ki, gəlib elə deyil mi? Məsələn, onun hansı səlahiyyəti var? Tutaq ki, mini keçirdi, hərbi hissənin birini boşaldı, burada cəza tədbirləri keçirən. Bunun üçün kim boşalda bilərdi o hərbi hissəni? Kim təşkil edə bilərdi? Təbii ki, yüksək rəhbərlikdən göstəriş. Ən azı ya müdafiə naziri ya qərargah rəisi səviyyəsində məsələn, mütləq məsələlə bağlı prezidentin də xəbəri olmalıdır, Ali Baş Komandancı. Kimi cinayət işinə cəlb edəcək bu adı səkilən insanlardır, hansınla bağlar? Biz onları demirəm, hansı komandir korpus cinayət məsuliyyətinə cəlb olundu, araşdırıldı, bəlli oldu ki, bunun günahı yoxdur. Ki, bunun günahı yoxdursa, bunun korpusundan, zabitləri elə deyil, kimin əmrindən aparıblar? Kimin, bizim Azərbaycan bir sorumsuz ölkədir. Yadınızdasa, o sərhəd qoşunları komandirinin, müavinini birini həbs elədilər. Bu dəniz bir aydan zadan sonra təzən buraxdılar ki bunun günahı yoxdur. Dedim mi? Bunu bəndə hansısa səhəb silədiniz. Kim idi burada soruq? Hansı yalan məlumat verir? Kim vermişdi yalan məlumat? Dedim mi? Bu sizin üçün insan talih. Lax, general bir adi şəxsdir, düzdür. Bunu niyə həbs edirdin sən? İndi niyə buraxırsan? Bu sənin pulunu aldız buraxdı. Yoxsa nə oldu burada məsələ? Və ya bu kiminsə səhv günahı üzündən həbs olunmuşdu. Dedim mi? Həmin şəxs kim idi? Niyə ortaya çıxarmadın? Niyə şəffaflıq olmasa? Xanlar Vəliyevin dediklər cəfəngiyyatdır. Cəfəngiyyatdır. Yəni, biraz nəsə məntiqə uyğun uydurmalardan sonra da axırda başlayırsan ki, bu nəsə fırrıyır o tərəflə. Bu, nağıldan da betər bir şey. Heç nədir? Yəni, bu səviyyə, general apagonları gəzir. Yəni, belə nə cür deyim, belə heç uşaq baxcası səviyyəsinə çatmayan səviyyə nümayiş etdirmək. Görür ki, Azərbaycan ordusu, Azərbaycan yüksək hakimiyyətinə təmsil olunan hamısı bax bu səviyyədədir. Bayaq dedim, Azərbaycanda idarə etmənin səviyyəsini Gəncə İcra Hakimiyyətinin başçısı göstərir. Görürsün, bax burada bu hakimiyyətin sifəti 500 minlik şəhərin icra başçısı. Məsələn, qəbul günü yoxdur. Heç bir təbəqədə heç kim qəbul eləmir, kəfində. Bu da Azərbaycan ordusundakı hərbi prokurorun, Azərbaycan ordusunun idarə olunmasının səviyyəsini göstərir. Yəni, bu cür bir vəziyyətdədir, belə gülünc, nə cür deyim,
normal əxlaqa sığmayan bir vəziyyətdədir məsələ. Məsələlərin tənzimlənməsi təbii ki millət tələb eləməlidir. Biz tələb eləyirik. Biz məsələləri qaldırırıq. Ancaq bu qaldırmaqla yəni bu hakimiyyətin önündə bunların heç biri baş verməyəcək. Gəncə icra hakimiyyəti o şəhid anasının intihara cəhdə görə hər hansı bir məsuliyyət daşıyır mı sizin fikrinizcə? Əlbəttə ki, mən başqa kanallarda çıxışımda demişəm, bir dənə kanalda deyirəm ki, bu insanı özünü öldürməyə, təhrik etmə, məcbur etmə maddələri var. Bu məsələlərlə bağlı cinayət məsuliyyət daşıyır. Fakt cinayət faktı ortadadır, öyle değil mi? Bu, əgər bir insan dəfələrlə lav adi insan olsa belə cəhd edibsə sənlə görüşməyə sonra məcbur sən onunla görüşüb heç bir ağıllı söz çıxmasa dərdini dinləmiş. Gəl özünü öldürürsə sən bunu vadar edibsən də özünə qəsd eləmə. İndi xüsusi olaraq hesabın götürən hələ şəhidlərin ili çıxmıbdı, şəhid anasıdır. Bu prezidentin məsəl üçün biz sizin ailələrinizin yanında, qazilərə sizin yanınızda həmişə var sözünün arxasından bu belə bir iş görə bilir. Təbii ki bunun fəaliyyətində tam cinayət tərkibi var, bu mütləq həbs olunmaq. Bilirsin, bax bu cür adamların hakimiyyətdə qalması açıq. Məsələn, bayaq dedim, Gəncədə o bir icra hakimiyyətinin başçısı Buxanlar Vəliyin qardaşının başına sanı, bax bu cür fəaliyyətlərə nəticəsi. Ona görə həmin o Yunusu Azərbaycan xalqı qəhrəman kimi qəbul edir. Niyə? Nugüş həmin icra başçısına, bax bu icra başçısına bir qədər fərqli tonda yenə həmin saymamazlıq, kütlənin üzərinə həmin belə, məsəl üçün, belə baskı, belə özündən razılıq və s. məsələsi. Bu məsələdə mən hesab edirəm ki, o insanla bağlı dərhal vəzifədən azad olmalıdır. Əgər prezident ölkə ictimaiyyətinin, cəmiyyətin ictimai fikrini razılaşırsa, hesablaşırsa onunla və onun haqqında cinayət araşdırması başlamalıdır. Bu birinə dərs olma. Bilsin, bu hakimiyyətin elədikləri hamısı Pxazuxadan başqa bir şeydir. Məsəl üçün, bu üstə bir 10 dənə icra başlatılmış olardı, 8-10 dənə, neçə bir 7-8 ilə. Yəni, ildə 2-3 dənə icra başlatırlar, güya ki, bunlar. Və onun da yerinə başqasını təyin edir, ondan da betər olur. Biz deyirik ki, bu ölkədə icra hakimiyyət sistemi dəyişməlidir. Bu icra hakimiyyətinin heç bir üzərində öhdəliyi yoxdur. İcra hakimiyyətində heç bir ehtiyac yoxdur. Yerlərdə konkret hər bir işin özünün sahibi var. Polis öz işindən məşğuldur, bələdiyyələr imkan verilsin, torpaq işindən özü məşğul olsun, vergilər öz işindən məşğuldur, səhiyyə öz işindən məşğuldur, təhsil öz işindən məşğuldur. Bu icra hakimiyyətinin işindədir. Hər şeyə ümumi rəhbərdir. Yəni, icra hakimiyyəti faktor olaraq rayonlarda rüşvət yığma mexanizminin başqa bir şeydir. Hamı bilir ki, onlar icra hakimiyyəti təyin olunur, nə qədər pul verirlər, aylıq illik nə qədər pul yuxarılara ötürürlər. Bak, bu hakimiyyətin icra hakimiyyət strukturunu saxlamasının yeganə səbəbi o icra hakimiyyət strukturlarının həmin mexanizmi, yəni rüşvət yığma mexanizmini təmin eləməsidir. Bu dəyişilməlidir, borddan götürülməlidir. Normal ölkələrə uyğun şəkildə Azərbaycanda da idarə etmə lakonik şəkildə, birmənalı şəkildə ən az sayının olmalıdır. Məsələn, Gürcüstanla Azərbaycanda hakimiyyət strukturunu müqayisə edirsiniz, 1000 nəfərə düşən hakimiyyət təmsilçisi baxın. Biz Gürcüstandan 30 əvvəl tək qabaqdayıq. Yəni Gürcüstanda bir işi bir nəfər görürsə, biz 30 nəfər, 40 nəfər görürsə. Niyə? Bizdə fikir verin, bax, Sovet dönəmindən qalmış raykom katiblərini dəyişdilər, adını qoydular icra hakimiyyəti başçıları. Gördün mü? Nazirlər Kabineti yeni yerində qalır, həm strukturlar qalır. Sonra demokratik cəmiyyətlər uyğun şəkildə bələdiyyə strukturları seçdi, ortaya qoydular. Polisin sayını da bir 5 dəfə 10 dəfə artırdılar. Nə bilim, sonra ayrı-ayrı vergi orqanları, nə tutaq ki, əmək müfəttişi orqanları, nə icra orqanları və s. sayını artırdı. İcraçıların sayı faktor Azərbaycanda Sovet dönəmindən müqayisədə bəlkə bir 10 dəfə, 15 dəfə, Sovet dönəmindən müqayisədə 10-15 dəfə artar. Buna görə, bax, bu sorumsuz, bu heç bir elmə əsası olmadan, heç bir məntiqə əsası olmadan bir idarə etmədən söhbət edir. O bir idarə etmədən də metastaz verir artıq. Yəni, bu icra hakimiyyətin birini tutub pakazıq eləməyinin qutarını da gör ki, o bir icra hakimiyyət deyə orada ney necək? O da rüşvət alınsın. Başqa yolu yoxdur. Bu ondan ötür. Əhməd bəy, bu günlərdə cəmiyyətin diqqətində bir məsələ də var. Çox ciddi müzakirə olunur. İnsanlar buna etiraz edir ki, bu dünya şöhrətli yazıçı Çingiz Abdullayevin Sumqayıtda tədbirlərin birində çıxışı zamanı birinci Qarabağ müharibəsi olmayıb, bizim ordumuz olmayıb fikirlərinə etirazlar bildirilir.
Sizce dünya şöhretli bir yazısının bu fikirleri seslendirilmesi ne derecede doğrudur? Bunu şartlara hörmetsizliği hesap etmek olar mı? Bizim yani dünya şöhretli yazısı değilsiniz. O Azerbaycan halkına katiyen o adamın aidiyatı yoktu. Yazdığı eserlerin birinde de Azerbaycan obrazı yoktu faktik olarak. Hamsinin o kriminal güya uydurma şeylerle, mistik şeylerle vesaire. Üstelik Azerbaycan dilinde yazılır. Azerbaycan medeniyetinin, Azerbaycan meneviyetinin ve son eserlerinde eser alamet yok. Ona göre onu getirip Azerbaycan yazılar birliğinde katip koymağın özü Azerbaycan diline, Azerbaycan medeniyeti, Azerbaycan ahlakına hürmetsizlik. Bu gelip ortadan. Bu, şimdiki bu niye gidip Sumqayıt'ta merasimde çıkış edemedi? Bu Azerbaycan dilini bilmiyor. Azerbaycan ahlakını, edebini bilmiyor. Nozumun eserleri Amerika'da ne falan yerlerde tıraşdan çap olmamış. Bizim məsələn o bir müğənnimiz var Üzeyir, düzdür? Bəli. Onun 1 milyon baxışları olan yer, məsələn Özbekistan ilə onun 100 milyon insan onun konsertlərinə düşməyə çalışır. O Çingizdən də 1000 dəfə populyardır. Azərbaycan sazının mahnıları oxuyur, Azərbaycan musiqisini çalır. Niyə onu çağırmırlar, gedib bunu çağırırlar? Birinci o görüşü təşkil edəndə anlar ki, bu tip adamları niyə çağırırsan, nə deməsin? Bunun azından tarixin, azından əxlaqından, mənəviyyatından qətiyyən xəbəri yoxdur. İkincisi bayağı dediğim ki, bunu getirip bu yüksek vəzifeye uygun olmadı vəzifeye bu konuda bu şekilde. Çünkü Azərbaycan hakimiyyatının bu cür yaltaqlara, bu yalancılara, bu hakimiyyatı yarınmak için tarixi ləkələməyə belə hazır olan insanlar doludurlar. Tək bu deyil ki, bu kadar ki Azərbaycanlar. Mən hesab edirəm ki, bizim birinci, ikinci Qarabağ müharibəsini ayırmamız qatiyyən doğru deyil. Biz yenə həmin xalqı, həmin milləti, həmin qəhrəmanlıq nümunələri var, həmin bizim, məsəl üçün, Mübariz İbrahimov ikinci Qarabağ müharibəsində deyildi ki, elə deyilmi? Ortada bir mövcudur, düzdür. Ancaq Azərbaycan milli ruhunu silkələyən o oğlan oldu. Polat Həşimov ikinci Qarabağ müharibəsində deyildi ki, avqust ayında Tovuz hadisələrində şəhid oldu. Ancaq Azərbaycanda hamının belə özü haqda düşünmədən orduya atılması Polatın qətlindən sonra, Polatın şəhadətindən sonra baş verir. Hamı dedi ki, mənim oğlum Polatdan artıq deyil. Mən Polad'ın anasının artığına değilim. Bütün onların heç xeyir dua verdiler, getdiler. Məsələn. Buna göre bak, bu cür şəxslərin birinci, ikinci İlham Əliyevində yaltaqlanmaq için bu cür bir variant seçməsi təbii ki, bizim tariximizdə də ləkədir. Məsəl üçün, o deməklə ki, birinci Qarabağ müharibəsi olmuşdu. Demək ki, ermənilər heç yer işğal eləmirdi. Elə deyil mi? Biz özünün qaçmışdı, ermənilər boş yerləri gəlibdi, tutublar. Düzdür mü? Nə Xocalı hadisəsini törətmiflər var idi, nə Xocalı hadisəsini törətmiflər var idi, nə başını bel faciəsini törətmiflər, nə digər yerlərdə bizim insanlarımızı öldürüb dağıdıb uçurmuflar, məsələn Xankəndində digər yerlərdə insanlarımızı ağdamdanın. 3 ağdamda 6 min şəhid olmayıbdır, yalan söhbət deyil, özünü bıraxırlar ictimai rəyə, hərə bir tərəfdən yaltaqlanmaq, müxtəlif düsturlarının metodlarını birini bıraxırlar, birini mutuqa bıraxır, ondan sonra 15-20 gün digər məsələ gündə, bugün faktiki müzakirə olunmalı məsələ, məsəl üçün, il dönümü gəlir. Qələbənin 8-də biz qeyd edəcəyik, 9-unda dayandırılıb, 9-u gecə, yəni Rusiya vaxtından 10-da. Nə həll olunur o razılaşmalardan, hansı müddələr, hansı həll olunur, məsələ tərəfindən müzakirə görürsən, bu müddə gəldi, birdən ortaya çıxdı ki, birdən Çingiz Abdullaya bütün başladı Azərbaycan İctimai Fikrini müzakirə üçün. Mən insan deyirəm ki, bu cür insanların Azərbaycanın havasının suyunu udmağı belə günahdır açıq. Azərbaycan ləkədir. Necə desən, 30 min adam şəhid olubdur. Neçə 600 min adamın qaçqın düşürdü. 100 mindən çox insanın şikəst olubdur. Elə deyilmi? Elə deyilmi? Sən deyilsən, müharibə olmuyor. Bə nə olubdur? Yataqlanma olubdur. Bu ilə belə başqa. Ermən nə mədə heç bir günahı yoxdur. Olmuyor, elə deyilmi? Bizim günahımız var, indi vuruş çapanı. Tarixi həqiqəti inkar edir. Əlbəttə, bizim indi günahımız var ki, birinci müharibə olmuyor, erməniləri biz indi vuruş yerindən çıxartmış. Bunlar bizim yerləri çıxar da eləməyiblər ki, onun məntiqlə çıxarlar. Bu cür adamlar da gətirib Azərbaycan İctimai Fikrində Azərbaycan hakimiyyətinin yanı yorası belələrindən doğuldu. Təbii ki, bunun hakimiyyət neyin ərsə, yəni bu yata açıq. Bu cür insanlara ziyalı demək olar mı, Əhməd bəy? Sən ziyalı, ziya sözü işıqlı deməkdir də, məsəl üçün, işıq yəni, ətrafında qaranlıq heç olmadı. Ümumiyyətlə, ziyalı kateqoriyası da Sovet dönəmindən uydurma bir şeydir, sözü, deyilmə? Bu, güya ki, tutaq ki, ali təhsil olanların
müəyyən qismi deyir, mən ziyalıyam. Başa düşə bilər ki, bu diplomlandı. Müəyyən, məsəl üçün, ictimaiyyətdə digər məsələləri danışan adamlar, biraz aktiv çıxılanlar, biraz qalışdı, qurub başına bir panamazal qonular, deyir, mən ziyalıyam. Bu ziyalı məhumu inteligensiya sözündən də, inteligens sözündən də, görür ki, bu Sovet dönemində belə deyirlər ki, yəni üç nəsir valideynləri zəhmətdən, yox, intellektdən pul qazanan insanlar olsa, bu insanı ziyalı adlandırmaq. Bu da tamamilə cəfəng bir yanaşmadır. İnsan var, laf fəhlə ailəsindən çıxır, bu gün öyle mi? Belə gecə gündə fəhləliyi ancaq baxışlarına görə, davranışına görə ziyalı. Niyə? Ona görə ki, haqsızlıqlara qarşı etiraz edir, mümkün olana köməkliyini göstərir, mümkün olan yerdə ictimai aktivlik göstərmək üçün dəstək verir və s. Yəni, ziyalı üçün nə məqbul üçün onun hamısını edir, ondan sonra heç adi təhsili yoxdur. Buna görə bu da Sovet dönəmindən bir qalmış. Hər bir məmur öz işini görünməlidir, hər bir insan öz vəzifəsini icra etməlidir. Bu ziyalı neyi nəyə bilər, tutaq bu polisin qarşısında? Bak, indiki dövrdə bizim cəmiyyətə görə ziyalılar var, elə deyil mi? Ölələr var ki, məsələn, çıxışları zad var, belə baxılır. Məsələn, şairlər var, nəli malimlər var, alman. Neyi nəyə bilər onlar? Bunun ki, qabağına bir sejant qatıb istənilə var, barıb, ata bilir, azıbı cəmiyyətdə bununla bağlı müqamət gücü yoxdur, yer yox. Yəni, vətəndaş anlamı yoxdur, azıbı nə haqq ədalət anlamı yoxdursa, nə ziyalı məsələsi? Ziyalı neyi nəyə bilər ki, indiklər? Hansı biz elə bir ziyalı göstər ki, bugün düzdür, onun çağırışınla bugün Azərbaycan ictimaiyyəti qalxıb hansısa bir məsələnin dəyişikliklər. Mümkündür mü? Hələ ki, yox. Ona görə mən hesab edirəm ki, bu, nəinki buna ziyalı? Ümumiyyətlə, bu ziyalı meyalı söhbətlər cəmiyyətdə real idarə etmə, haqq, ədalət. Cəmiyyətin ziyalılığı nədədir? Onun demokratikliyində, cəmiyyətin ziyalılığı nədədir? Onun savadlılığında, cəmiyyətin ziyalılığı nədədir? Onda mətbuatın azadlığında, cəmiyyətin ziyalılığı nədədir? Azad məhkəmələrin olması. Cəmiyyətin ziyalılığı nədir? Hakimiyyətin xalq tərəfindən seçilməsi. Bunun heç bir Azərbaycanda yoxdur. Nə ziyalı? Harada ola bilər? Ziyalı? Nətər ola bilər? Siyasi aktiv adam, proseslərdə ortada olan, məsələn, müəyyən qədər tanınan, dünyanın ayrı-ayrı ölkələri tərəfindən də tutaq ki, həbs olunanda, haqqında biraz haqqı qaldıran insanlar belə bu cəmiyyətdə hələ heç bir şey edə bilmir. Ona görə ki, cəmiyyət öz vətəndaş olmaq istəmir. Açıqdır, vətəndaş haqlarını, hüquqlarını istəyirlər, ancaq vətəndaş olmaq üçün atlasa adımları atmaq istəmirlər. Bu sözün vətəndaşın yalnız hüquqları yoxdur ki, vəzifələr də var, elə deyil mi? Məsələn, sən o yaxınında hansısa bir qanun pozuntu olarsa, tutaq ki, siz ki, saxtılaşdırırsınız, sən də səhvini qaldırmalısın, yalnız çəkişir. Bizim konstitusiyonu, mən vətəndaşam, elə deyil mi? Vətəndaş hüquqi cəmiyyətdir olur da, burada konstitusiyon cəmiyyətdir olur. Konstitusiyon cəmiyyətinin olması olur ki, seçkilər demokratik keçirilmez, saxtalaşdırılmaz. Sən niyə də saxtalaşdırsan sən? Bunu deyən var mı bizdə vətəndaşlar? Mingdə bir, on mingdə bir, ona da hamı bir uzaqdan durub baxır. Ona görə biraz Azərbaycanda məfhumlar qarışır. Azərbaycanda o qədər, biləcəncə deyim, ictimai rəyin sistemsiz şəkildə qarışdırılması prosesi baş verib ki, dəyərlərin o qədər qarışdırılması prosesi baş verib ki, artıq o dəyərlərin heç bir Azərbaycanda əvvəlki məzmununu ehtiva eləmir. Yeni dəyərə sistemiz hələ formalaşır. Çox sağ olun, Əhməd bəy, təşəkkür edirəm. Minnətdar. Müsahibəsin. Sağ olun.